Salam, hər vaxtınız xeyir. Məlum olduğu kimi, pandemiya şəraitində olduğumuz üçün yoluxma sayının sayı artmaması üçün məscidlərdə ibadətlərin fəaliyyəti dayandırılmışdı. Amma Nazirlər Kabineti yanında operativ qərargahın son məlumatına görə iyun ayının 10-u 10.0000-dan etibarən artıq ibadət bərpa olunacaq, yəni məscidlərin fəaliyyəti açılır. Ona görə də studiyada qonağım Qafqaz müsəlmanları idarəsinin sədri Mabini, Fəlsəfə üzrə Fəlsəfə doktoru Rufat Nurullayevdir. Xoş gəlmisiniz. Çox sağ olun, İnna e, xanım. İyun ayının 10-nda artıq qərar verildi. 50 nəfərdən çox olmamaq şərti ilə və ya kiçik məscidlərdə 50% hesablanaraq, yəni 50%-dən çox olmamaq şərti ilə artıq ibadətlərə icazə veriləcək. Yəni məscidlərin fəaliyyəti bərpa olunur. İsərdim ki, bu haqqda məlumat verəsiz və üstəlik sizin daxili, yəni məscidin daxilində hansı qaydalara riayət olunacaq, bu haqqda danışaq. Allah şükürlər olsun ki, bu xoş bir xəbərdir. Bu gün artıq biz bunu eşitdik və yüzlərlə insanlar Qafqaz müsəlmanlarına, idarəsinə, onun rəhbərliyinə müraciətlər edirdilər ki, imşan müqavilində məscidlərdə namazların bərpası ilə bağlı, yəni müraciətlər olsun. Bizim də operativ qərargahımıza müraciətimiz olsun. Biz bu ictimaiyyətin bizə ünvanlanan istəklərini artıq dəfələrlə müraciətlə ünvanladığımız operativ qərargaha və Şeyx Əzədləri Ramazan bayramının namazında da bunu jurnalistlər üçün xüsusi qeyd etdi ki, bəli, artıq bizə müraciətlər var, bizim istəyimiz budur, qarşıda biz gözləyirik, inşallah. Bu addımlar atılacaq və şükürlər olsun ki, bu xəbər bizə çatdı. İnşallah ayın onundan, qarşıda çayın iyun ayının onundan məscidlərdə Məyyən adam sayı, məyən faiz müqabilində cemaat namazında iştirak bərpa edilir inşallah. Təbii ki, operativ qərarcaq buna qərar verirdi. Bu qərarı biz hörmətlə qarşılayırıq. Nə mənada hörmətlə qarşılayırıq ki, bu günləri əgər xəstəlik yayılırsa, bu günləri insanlarda təhlükə varsa və bunun qarşısı alınmalıdır. Bu insanlar bizim vətəndaşlarımızdır, bizim e, yəni doğmalarımızdır. Buna heç də bir cana qalmaq olmaz. Təbii ki, bir cana qalmaq olmaz. Mən qınamıram iman əhillərini, möminləri, dini inanclı olan insanlar təbii ki, həsrətdədir, istəkləri var ki, Allah evində ibadat eləsinlər. Bu gözəl bir istəy idi. Əlbəttə. Təbii ki, hər birimiz istərdik, amma ki hələ ki yoluxma sayı bəli, sıfır olmadığı üçün. Bəli, bəli, əlbəttə. Yəni müəyyən bir rəqəmlər var, bəli. hələ də yoluxma davam edir. Bəli. İnsanlarda müəyyən məhdudiyyətlər var. Ə, i̇nsanlar bunu bir mənalı qarşılamırdı. Bir çoxları narahat olurdu. Bu nə qədər davam edər, nə qədər? Bu yoluxmanın sayı ilə və miqdarı ilə bağlı idi. Və çünki birisi burada Elnar xanım, incə nüans nədən ibarətdir? Məscidə gələn insan çalışır ki, bir-birindən nəinki əl ilə görüşsün, hələ qucaqlaşır. Bəli. Hələ bizdən ə, xanımları demirəm, kişilərimizdə də o səmimi qucaqlaşma, bəli, bəli. yəni adətləri var ki, və bu nə qədər sən sıx ünsiyyətdə olursan, bir o qədər də yoluxma, daha da geniş yayılabilər. Məsələn, ə, Xüsusən yoluxmanın çox sürətli yayılma yerləri nə idi? Müəyyən rayonlarda, bölgələrdə yas mərasimləri, qapalı, qapalı məkanlar, məkanlarda xanımlar ora daxil olurdu, insanlarımız daxil olurdu və bunun bacardığı qədər qarşısını aldılar ki, yoluxmanın sayı azalsın. E. Və nə qədər insan yoluxdu belə, məscidə gələn insan da təbii də mömin-möminlə, möminə-möminə ilə bu salamlaşır, səmimidir. Ünsiyyət Daha və da və yaxın və ünsiyyət qurur bir-birindən. Bu da yolxmağa şərait yaradır. Bu da yolxma da bəladır. Bəladır bu bir insandan onlarla insana keçir. İndi artıq 50% məscidlərdə, məsələn, böyük məscidlər var, az tutumlu məscidlər var. Yəni nəzərə tutulur ki, 50%. Məsələn, bir məscidə 100 nəfər daxil ola bilirdisə, namazı iştirak edə bilirsə, onun 50% bir 50 nəfər edir. Və ya xod məsələn 150 nəfər O məscidə daxil ola bilirdisə, burada da bacarılan qədər 50 nəfər ya 50 faiz imkanları ilə baxılacaq ordakı, yəni tam şəkildə şəraitə və imkanlara. Bir də biz istəyimiz budur ki, burada sosial məsafə gözlənilsin. Aha. Yəni insanlar ki, məsciddə namazlarda çox sıx sıx olaraq bir-birinə yaxın dururdular. İndi yəni, biraz bir insan ara buraxmaqla, yəni 1 metrdən aralı bir məsafəni yaratmaqda məscidlərdə ona tam şəkildə şərait var. Hətta biz düşünürük ki, orada e, məsciddə xidmət edən insanlar bu şəraitin yaranması üçün buna nəzarət etsinlər. Hmm. Və nəzarətdə saxlasalar, düşünürük e, bu həyata keçirəb bir də anlağlı qəbul edirlər. Bizim möminlər insanlarımız bu addımı alqışlıyırlar. Nə mənanədə ki, məsələn bu ər indi məscədin açılışı və cəmaat namazlarının bərpası nə qədər insan sayı ilə həyata keçirilirsə, inşallah pandemiya tam aradan götürüləndən sonra, xəstəlik tam səngiyəndən sonra insanlar rahat, istənilən qədər insan məsciddə öz ibadətin rahat keçirə biləcək və hər bir insan da bu imk, bu şərait üçün gərək addımını Məsuliyyət atsın. Məsuliyyətli olsun. Məsuliyyət Gəl çağırışı onu da. Dezinfeksiya. Bəli. Dezinfeksiya. Vasitələrin istifadə edilməsi orada əsas şərtlərdən biridir. Bir də məsələn biz düşünürük ki, məsələn burada ən gözəl necə dedim görüşmə və yaxud qucaqlaşma buları etməsinlər ki, səmimi salamlaşmaların etsinlər Uzaqdan, və məs sosial məsafənin gözləsində dezinfektiv vasitə istifadə etsinlər və otaq daxili məcid örtülü bir yerdə. Orda maskalardan istifadəyə riayət etəsinlər və bir də gözəl olardır ki, məsələn dəstəmaz alan insanlar öz evlərində elə rahat dəstəmazlarını alaraq əksəriyyət dəstəmazdan sonra məscidə gönəlsinlər və hətta məsələn məscidlərdə ibadət edəndə o zaman insan səcdəyə gəlir. Səcdədə onun nəfəsi xalçıya, mühürə, mühürə toxunur, mühürə toxunur. Elədir ya yox. Belə. Məsələn imkan müqamında özünün qılacağı o torpağını, möhrünü özünə gətirə bilsə, o canamaz deyirik, səccada deyirik, Hı -hı. namaz xalçası deyirik, yəni xırda, yüngül bir həcmdə olan. Yəni hər kəs individual özünə götürə bilərsə, bu gözəl bir haldır. Yəni yol üstündə Deməli onda məscidlərdən yığılacaq da bu kiçik ki, xalçalardan, orada küpləvi istifadə hərə istədiyin zaman gəlib namaza o möhrdən istifadə edirdi. İndi biz ehtiyat eləyirik ki Onlar yoluxmağa bir şərait, yəni insan onu ağzına toxundurur ya nəfəsinə toxundurur, Təbii. bu yoluxmağa məsələn, bir də bir də indi operativ qərargahın bizə yəqin ki bir məktubu daxil olar, düşünürük və əlavə şərtlər olarsa, əlavə təkliflər olarsa, biz yəni bunlara da hörmətlə yanaşırıq, ehtiramla çalışacaq olar, həyata keçirilsin. Bir də məsələn burada incə danışa bilər ki, məsələn bir çox e, mən oxudum internet saytında idman yerlərinə, idman Zalları, zallarına aha. daxil olanlar onlardan tələb olunur ki, onlar COVID-in pasportu və ya eləsinlər. immunitet pasportu olsunlar. Ola bilər məscidə gələn insanların da peyvəndlənmiş insanlar gəlsinlər, gəlsin, yəni bunlar da şərtlərdən biri ola bilər olsun. İndi nələr təkliflər olarsa Amma biz çaşdırmadıyaq. Amma yenə də bu o demək deyil də, hətta kimdə pasport varsa və ya immunitet pasportu varsa, vaksinasiya pasportu Bəli. varsa, bu o demək deyil ki, yenə də ara məsafəsi saxlamamalıdılar, riayət etməməlidirlər. Bəli. Bunların hamısına, riayət yəni necə qərarca hansı təkliflər ortaya qoyulur, biz tam şəkildə bunlara riayət edərək ta o vaxta qədər ki, pandemiya tam şəkildə qurtardı. İndi elhamdullah ayın 1-dən Açıq məsafədə, açıq havada, havada məs maska maskalarda istifadə bəli. olunmayacaq. Görürsüz, bu yəni səngəb mərhələli. Yayılma xəstənin yayılması 3 rəqəmə gəlib düşüb, amma 4, 5 rəqəmli belə bir hallar, hətta dünyanın bir çox yerlərində bizdə də 4 rəqəmliyə gəlib çatmışdı. Yəni indi isə get-gedə 2 rəqəmliyə düşər inşallah və bir də xoş xəbər eşidərcə daha pandemiya qurtardı, səngildi, insanlar normal həyat, iş tə həyat tərzinə döndülər və indi molların açılışları, şoular, bir çox böyük ticarət aktivləri, abiyfetlər oğurluqları, metro, metro fəaliyyəti, fəaliyyəti, fəaliyyəti sənishin daşımalar rayonları avtobusların bəli, bəli. fəaliyyəti, bunlar hamısı uğurdur, elhamdullah. Gəlin çağırışımıza on da əlavə edək ki, biz yoluxma sayının azalmasını, artmasını özümüz tənzimləyirik. Yəni Mütləl. vətəndaş məsuliyyəti bəli. bunu tənzimləyir. Əgər doğrudan da biz riayət etməyəciksə, yenə də biz mərhələli şəkildə qapanmalara aparıb bəli. çıxara bilərik. Gözəl bir atalar məsəli var, biz də deyirik ki, sökülən evi kim tikməlidir ev sahibi birinci özü tiksin ki kənardan gələndə ona köməy etsin. Əgər bu gün bu hal bizim yaşadığımız evimizdə, qəsəbəmizdə, şəhər və rayonlarımızda bunlar varsa, bunların qarşısını birinci özümüz almalıyıq bu bəladan. Özümüz buna bir cana qalsaq kimsə gəlib bizi bu bəladan xilas edə bilməz. Bu virus bəlası elə bir bəladır ki, hətta Qur'anımız özünün gözəl müqəddəs Qur'an özünün gözəl ayəsində buyurur ki, Vela tul astauzu bila vela tulqu bi aidukum ila tahuruka. Yəni özünüz bilə-bilə özünüzü təhlükəyə atmayın. Həzrət Peyğəmbər (s.ə.s)in gözəl hədisi var ki, əgər bilirsənsə bir kəttdə, bir məhəllədə, bir yerdə xəstəlik yayılırsa, virus yayılırsa getmə ora. Əgər sən olduğun bir yerdə yayılıbsa, oranı çıxıb tərk eləmə. Hmm. Yəni sən xəstəliyi, virusu başqa yerlərə aparasan, başqa insanlara fəsad gətirir. Və ya xod Qur'anımızın gözəl bir başqa bir ayəsində buyurur ki, əgər bir insanı xilas edərsənsə, bütün bəşəriyyəti xilas etmişsən. Bir insanın ölümünə səbəb olarsansansa, bütün bəşəriyyətin, insanlığın ölümünə səbəb olmuş olarsan. Görürsünüz, Qur'anımız bizə gözəl bir insanı təklifləri və dəvətləri buyurur ki, biz onlara riayət etsək cəmiyyətimiz sağlam olar, özümüz də ailələrimizə sağlam yaşayarıq. Bir də hələ lap əvvələ getsək, virusun ilk yayılma vaxtlarına, yəni bütün dünya üzrə eyni zamanda da Azərbaycan da hər kəs oturub vaksinin gözləyirdi. Düzdürmü? Artıq vaksin başlanılıb, yəni artıq 18 yaş üzəri başlanılıb Bəli. və bunun üçün də heç bir ödəniş heç kimdən tələb olunmur. Sırf dövlət hesabına vaksin peyvəndlənmə yərin davam edir. Ona görə də insanları da buna çağırmaq lazımdır. Həm də axın. ki, vaksinindən, peyvəndlənmədən qorxmayın, çəkinməyin. Bu peyvənd mütləq olunmalıdır. Yəni, peyva yəni, var, onun dərmanı da var. Dərmanı gözləyirdik. Artıq dərman var, deməli peyvənd olunmaq Gözəl lazımdır. Gözəl bir məqama toxundunuz. Vaksinləşmə, peyvəndləşmə. Peyvəndin icra olunması, təbi, bu gün müəyyən təşkilatlar bunu tələb edir və qalan sadə insanlara müraciət olunur. Gedin, poliklinikalara müraciət yəni. edin və vaksin vurdurun, peyvənd vurdurun. Və Qafqaz Müəmmalı İdarəsi rəhbərimiz Şeyx Rüstəm cənabları Şeyx Hazrətləri artıq bütün bölgələrimizdə fəaliyyət edən ruhanilərimizlə bağlı bu təklifi qoydu ortaya və tələb oldu ki, bütün məscidlərdə fəaliyyət göstərən ruhanlar vaksin vurdursun. Hı -hı. Və kimlərsə qalmışdı bu yaxın günlərimizdə artıq idarəmizin özündə məxsus yer təşkil olundu və təbibə müraciət olundu maşın ayrıldı, həkimlər ayrıldı və onlar gəldilər. Yerində Bizim də. nə qədər ruhanelərimizdən, imamlarımızdan və din xadimlərimizdən vaksinləşmədə cavanlar var ki, onlar hələ vaksinləşməni tam tamamlamamışlar. Onların da vaksinləşmə, peyvəndlənmə prosesi həyata keçirildi. Çünki onun olduğu üçün, şirkət artı, olduğu artı, bəli, üçün, ötlərin şərhində bir təşkil var ki, istənilən təşkilat və müəssəsələr ən azı 80%-dən yuxarı, yəni bunların işçiləri vaksinlənməlidirlər. Artıq Real TV-də də. Biz yəni, məsələn, hey yaşı 50-ni keçmişəm. Aha. 57 yaşdayam. Artıq bizlər üçün təşrif fondun vaksin vurulsun. Mən artıq ə, mart ayının əvvəlində ilk vaksini vurdum, martın sonunda da ikinci vaksinini peyvəndimi artıq icra etdim Hı -hı. və 50 yaşdan aşağı bizim artıq 30 ə 20 yaşdan yuxarı 30 40 yaşlı nə qədər din xadimlərimiz dini fəaliyyət göstərənlər varsa onlar da demək olar 99 faiz mən deyirəm hətta 100 faizi artıq bəziləri birinci peyvəndi vurdurublar ikinci peyvəndi bu yaxınlarda artı tamamlayacaqlar əksəriyyəti iki peyvəndin ikisini də E, yəni vurdurmuş, vurdurublar artıq tamamlar. Əgər xəstəliyə qalib gəlmək istəyiriksə, normal həyatımıza dönmək istəyiriksə, deməli qaydalara da riayət etməliyik. Mütləq. Bu istər e, peyvəndləmə olsun, Bəli. istərsə də ki, Nazirlər Kabineti, yəni operativ qərargahın verdiyi qaydalar olsun. Yəni mütləq onları əməl olunmalıdır ki, yoluxma sayı artmasın və biz növbəti dəfə hansısa mutasiyada, yəni gəlmişkən qeyd edeyim ki, peyvəndləmə yeni növ yaranan mutasiyaların da qarşısını alır Bəli. nə barədə? Bəli. Çünki artıq peyvənd vurduran insan ya bu xəstəliyə yoluxmur yeni mutasiyalara ya da yoluxsular belə yüngül keçirirlər onu. Bəli. Yəni ölüm faqları demək olar ki, olmur. Bəli. Yəni hər halda göstəricilər bunu deyir. Ona görə də yoluxmanın sayının artması, azalması bizim əlimizdədir. İyun ayının onundan ibadət yerlərinin fəaliyyətinə artıq icazə verilir. Gedib ibadətinizə edə bilərsiniz. Təbii ki, məhdudiyyətlər var, amma yenə də qaydalara əməl olunmalıdır. Mütləq operatorativ qərargahın tələbləri bizim üçün, yəni hurmet olunması bir tələblərdir və biz bunlara riayət etməliyik. Çünki ətrafdakı insanlar öz doğmalarımızdır və məscidə gələn insan da, yəni ibadətə gəlir, Allah sevgisi onu gətirir ora. Allahı sevən, Allahın buyruqlarına əməl olan insan ətraf mühitə də, ətrafındakı olan canlı aləmə də, xüsusən də insanlığa diqqətli olmalıdır və onun sağlamlığı üçün elindən gələni etməlidir. Allah mən Allah düşünürəm Allah, ki, bu da özü, bu özü də böyük bir səbabdır. Kimisə xəstələndirməmək, Allah kimisə Allah, ölümünə səbəb olmamaq. Əlbəttə. Əli Naraxanov bütün yaraddıqları insan üçün yaradıb. Təbii. İnsanın sağlamlığı əhəmilidir və əgər mən ibadət edirəmsə, mənim ibadətimdə birinci budur ki, mənim əməllərim düzgün olmalıdır və bu əməllər ki, o insanlığa, cəmiyyətə fayda verməlidir, verirsə, onda mənim ibadətim də fayda verəcək və dəyər olacaq. Təşəkkür edirəm. Allah həqiqətən ibadətini qəbul etsin. Qeyd etmək istəyirəm ki, ə, Nazirlər Kabineti yanında Operativ Qərargahın ə, verdiyi qərarə görə iyun ayının 10-dan 0000-dan etibarət ibadət yerlərində fəaliyyət bərpa olunur, yəni 50-50% hesablanmaq şərti ilə. Hələ ki bu məhdudiyyətli, digər məhdudiyyətlər olarsa yenə də bunu mətbuatdan, mediyadan eşidəcəksiniz. Ona görə də studiyamızda qonağımız Fuad Nurullayev idi, Qafqaz müsəlmanları idarəsinin sədri mə'ibini, eyni zamanda fəlsəfə üzrə fəlsəfə doktoru. Təşəkkür Allah edirəm gəldiyiniz üçün. Sağ olun, sağlamat sağ qalın. Yoluxma sayının artmaması yenə də bizim əlimizdədir. Mərhələli şəkildə qapanmaya getməmək üçün qaydalara riayət etməliyik. Sağlamat qalın.